Salam əziz tamaşaçılar, bugünkü gün istəyərdim sizi uğurlu nəticələrimizin birindən tanış edim. Bangladeş vətəndaşı Rəcim uzun müddət erektil disfunksiyadan əziyyət çəkən virgogami deyilən bir sindrom, yəni toy gecəsi uğursuzluğu sindromundan əziyyət çəkən 10 günlük müalicədən sonra çox uğurlu nəticə alıb və öz fikirlərini sizdən bölüşmək istəyərdim. Hello everyone, my name is Rajib Bashar, I'm from Bangladesh, Dhaka. When I was in my country, I had one problem. It's called virgogami. I took the treatment from Bangladesh, but it's not worked. Then I came to Baku. I meet Dr. Namik Ismailova. After that, I took 10-day treatments. Then I feel very good now from the before. And thank you very much, Dr. Namik. Thank you very much.